Salam. Bugünkü dərsin mövzusu temperatur və onun ölçülməsidir. Bu dərsimizi Erich Remarque-ın belə bir sözləri ilə başlaya bilərik. Dünyada hər şey istilik zərrəsindən asılıdır. Bizi əhatə edən mühitdə daim bu və ya digər cisimlərdə qızma və soyuma hadisələri baş verir. Soyuq, sərin, isti, qaynar ifadələrini işlədərkən biz bu və ya digər temperaturdan söz açmış oluruq. Xatırladığımız kimi, bütün maddələr kiçik zərrəciklərdən təşkil olunublar. Bu zərrəciklər daima nizamsız hərəkətdədirlər. Zərrəciklərin daima hərəkətdə olmasını Robert Brown 1827-ci ildə bitkilər üzərində araşdırma apararkən kəşf etmişdir. Bir dəfə o, mikroskop altında su damcısında bitki tozcuqlarını müşahidə edirdi. Qəflətən o, su damcısındakı mikroskop altında güclə nəzərə çarpan bərk hissəciklərin, yəni bitki tozcuqlarının titrəşməsini və yer dəyişməsini müşahidə etdi. O, təyin etdi ki, bu hərəkətlərin nə mayenin axıcılığı ilə, nə də onun yavaş-yavaş buxarlanması ilə əlaqəsi yoxdur və hissəciklərə məxsusdur. Əgər bir hissəciyin hərəkətini izləsək, görərik ki, onun hərəkəti xaotikdir və onun trayektoriyasını əvvəlcədən təyin etmək mümkün deyil. Buna səbəb su molekullarının qarmaqarışıq, nizamsız istilik hərəkətidir. Qeyd edək ki, siz bu və ya digər istilik hadisələri haqqında ətraflı məlumatı 23-cü paraqrafda əldə edəcəksiniz. Keçək əsas məsələyə. İş orasındadır ki, bu hissəciklərin aktivliyi cismin temperaturundan asılıdır. Siz artıq bilirsiniz ki, temperatur termometrlə ölçülür. Temperatur T hərfi ilə işarə edilir. Gündəlik həyatda da istifadə etdiyimiz temperaturun ölçü vahidi dərəcə selsidir. Termometrdə içərisində civə və yaxud spirt yerləşdirilən şüşə boru mövcuddur. Termometrin işləmə prinsipi mayələrin istidən genişlənməsinə əsaslanır. Termometr isti mühitə gətirildikdə və ya ətraf mühitdəki havanın temperaturu yüksəldikdə civə və ya spirt istidən genişlənir və balondan çıxaraq boru daxilində yuxarı qalxır. Soyuq mühitə gətirildikdə və ya ətraf mühitdəki havanın temperaturu aşağı düşdükdə civə və ya spirt sıxılır və mayenin borudakı səviyyəsi aşağı düşür. Mayeli termometrin dərəcələnməsinə baxaq. Bu, termometrin şkalasıdır. Bu isə onun göstərişidir. Başqa sözlə, borudakı mayenin səviyyəsinə əsasən termometrin göstərişi təyin edilir. Mayeli termometr iki istilik hadisəsi, buzun əriməsi və suyun qaynaması əsasında dərəcələnir. Buzun ərimə temperaturu 0 dərəcə, suyun qaynama temperaturu 100 dərəcə götürülmüşdür. Əvvəlcə, termometrin şkalası üzərində bu iki temperatura uyğun nöqtələr qeyd olunur. Sonra həmin nöqtələr arası məsafə 100 bərabər hissəyə bölünür. Hər bir hissə 1 dərəcə ilə işarə edilir. Belə termometr şkalasını 1742-ci ildə İsveç alimi Andres Celsi təklif etmişdir. Alimin şərəfinə həmin termometr şkalası Celsi şkalası adlanır. Fizika nöqteyi nəzərindən cisimdəki atomların daha aktiv hərəkəti cismin yüksək temperatura malik olmasına səbəbdir. Və əksinə, əgər cismin temperaturu aşağıdırsa, onun molekulları yavaş hərəkət edir. Başqa sözlə, temperatur molekulun hərəkət sürətindən asılıdır. Ona görə də zərrəciklərin nizamsız hərəkətini istilik hərəkəti adlandırırlar. Bu barədə də növbəti mövzularda geniş danışacağıq. Biz artıq fiziki cisimlərin 3 əsas aqreqat halı ilə tanışıq. Bərk, maye və qaz. Bərk cisimlərdə molekullar bir-birinə sıx yerləşiblər və kiçik rəqsi hərəkətlər edirlər. Mayələrdə molekullar bir-birindən öz ölçüləri qədər aralı məsafədə yerləşirlər.
və bəzi yer dəyişmələr icra edirlər. Qazlarda isə molekullar bir-birindən öz ölçülərindən 10 dəfələrlə böyük məsafədə yerləşirlər və çox böyük sürətlə hərəkətdədirlər. Məsələn, çaydanda su qaynadıqda biz buxarı görürük. Bu, o su molekullarıdır ki, temperatur yüksəldikcə onlar sürətli hərəkət edərək buxar halına, başqa sözlə qaz halına keçirlər və bu zaman istilik hərəkətinin xarakteri də dəyişmiş olur. Bununla əlaqədar olaraq cismin aqreqat halı da dəyişir. İndi isə ilk termometrlərin yaranma tarixinə nəzər salaq. Ən sadə termometri 16-cı əsrdə İtalyan alimi Galileo Galilei ixtira etmişdir. Galilei müşahidə etmişdir ki, mayenin sıxlığı onun temperaturundan asılıdır. Bunu nəzərə alaraq o belə bir termoskop düzəltmişdir. O şüşə kürənin dəliyini dar şüşə boruya lehimləyib, içərisinə yarısından aşağı su tökür. Şüşə kürə şəkildə bir rəqəmi ilə göstərilib. İki rəqəmi ilə işarə olunan borunu çevirərək açıq tərəfini içərisində su olan qaba, məsələn, 3 rəqəmi ilə işarə olunmuş çaydana daxil edir. Çaydan qızdırılır. Onun içərisindəki su isindikcə, borudakı suyun səviyyəsi dəyişir. Bu zaman suyun H səviyyəsinin dəyişməsinə əsasən maddənin isti və ya soyuq olması təyin edilir. Məlumat üçün qeyd edək ki, 18-ci əsrin əvvəllərində termoskop şkala ilə təmin edilərək müasir termometrlərə yaxın cihazlar düzəldildi. Bundan əlavə onu deyək ki, Galileyin adı ilə əlaqəli başqa bir termometr də var. Havanın temperaturunu ölçmək üçün istifadə olunan bu termometrin də iş prinsipi mayenin sıxlığının temperaturdan asılı olmasına əsaslanır. Hal-hazırki dövrdə bu termometrlərdən daha çox aksesuar kimi istifadə olunur. Bundan başqa buxar termometrləri də mövcuddur. Onların iş prinsipi təzyiqin temperaturdan asılılığına əsaslanır. Biz bu barədə gələcəkdə daha ətraflı məlumat əldə edəcəyik. İndi isə öyrəndiklərimizi ümumiləşdirək. Bugün artıq öyrəndik ki, istilik hərəkəti cismin daxilindəki molekulların nizamsız hərəkətidir. Bu hərəkətin aktivliyi artanda maddənin temperaturu yüksəlir. Başqa sözlə, temperatur molekulların hərəkət sürətindən asılıdır. Temperatur fiziki kəmiyyət kimi T hərfi ilə işarə edilir. Gündəlik həyatda istifadə etdiyimiz temperaturun ölçü vahidi dərəcə selsidir. Temperaturu ölçmək üçün termometrlərdən istifadə olunur. Mayeli termometrin işləmə prinsipi mayelərin istidən genişlənməsinə əsaslanır. Temperatur nə qədər yüksək olarsa, cisim daxilində molekulların hərəkəti də bir o qədər intensiv olur. Bununla da dərsimiz yekunlaşdı. Gələn dərslərimizdə görüşənədək.